babam bunu başa salır ki, insan gecə gündüz təlaş içində olsun ki, neyim, nəyimdən keçim, qismət olacaqmı, fədakarlıq eləyim. Elə qəzəblənir ki, deyir, lazım deyilsiz mənə. Nə namazınız lazımdır, nə orucunuz lazımdır, nə ibadətiniz lazımdır. Qurban məqamında eləmədisə, bax bu ayədə deyir, mən yərtəddə minkum ən dini, fəsəvfə yətillah bi qavmin yuhibbuhum və yuhibbunə. Deyir, kimlər sizdən öz dinindən dönsə, dinindən dönsə təfsirçilər deyir, mürtəd olsa yox, dinindən dönmək nəyə deyir Allah? Kimlər sizdən, sizin üçünüzdə o insanlar ki, dinə xidmətdən, İmtina eləsə, süstlük göstərsə, bunu deyirlər dindən dönmək. Yəni dinsizlikdir bu. Dindən dönmək budur. Sizdən nəsə kömək tələb olunur, dinə xidmət tələb olunur, xalqa xidmət tələb olunur, fədakarlıq tələb olunur eləməsəz, Allah belə qorxudur. Fəssəvfə yətillah bi qavmin, Allah sizə aparar, bu neyməti sizdən alar, deyər itilin gözümdən, sizin yerinizə bir qövm gətirər ki, yuhibbuhum və yuhibbuna, onlar başqa cürdür. Allah onları sevir, onlar da Allahı sevir. Oturub səni gözləməyəcəklər ki, cənab nə vaxt durub Allaha xidmət eləyəcək? Gözləməyəcəklər, deyib, istəmirsən, Allah səni aparar, sənin yerinə eləsini gətirər ki, onlar Allahı sevir, Allah da onları sevir. Ondan sonra bir söz deyir ki, adamı yandırır. ثُمَّ لَا يَكُونُ أَمْثَالَكُمْ Onlar sizin taviz deyil. Onlar fədakar insanlardır. Onlar canlarını, mallarını din yolunda, haq yolunda, xalq yolunda Allaha xatir xərcləyən insanlardır. Onlar sizin tayiniz deyil. Və tarix çox şahid deyilib buna. Allah necə bəlalara düşər eləyib, qurban verməyə hazır olmayan xalqları, millətləri, insanları, qrupları, tarixi başdan başa vərəqləyin, çox ibrətlər, nümunələr var. İmam Hüseynin Kərbəlası qurban məntiqi ilə izah olunur. İmam Hüseynin Kərbəlasını başqa heç cür izah eləmək olmur. Qurban verməyə hazır adamlar lazım idi ki, çıxmadılar. Qurban verməyə hazır olmamaq da bilirsiniz nə deməkdir, uçurum deməkdir. Gətirir səni qatil eləyir, qatilə çevirir. Bir dəstə çıxdı könüllü, xalis, gözəl şəkildə, ən gözəl şəkildə tarixdə canlarını hədiyə eləyənlər onlardır. Ki onlar haqda danışanda adamda tamah yaranır şəhadətə. Şəhadətin tamahı düşür insanın canına. Bir adam fədakarlıq eləmədisə dini yolunda Allah nəzərini ondan çəkir. Fədakarlıq eləməmək cinayətdir, cinayətə bərabər yox, cinayətdir sözün əsl mənasında. O insanlar birdən-birə əzaba düşər olur dərhal. Hədisdə var, Mən ləm yəmşi fi hacəti vəliyyillah ubutuliyə və ən yəmşi fi hacəti aduvvillah. Bu qorxulu hədisdir. Bunu neçə dəfə məsciddə cümə günləri demişəm. Deyir, kim Allah dostunun yolunda addım atmasa? Allahın övliyası, dostu, onun işi, Allahın peyğəmbəri, imamı, övliyaları onun yolunda addım atması, Allah onu bəlaya düşər eləyər. Bu bəla nədir? Allahın düşməninin yolunda addım atar, ona xidmət göstərər, onun yolunda fədakarlıq eləyər. İnanın mənə, küfərlər Yezdi sevmirdilər, küfərlər Yezddə nifrət edirdilər, küfərlər kafir deyildilər. Küfərlərin qəlbində iman var idi. Amma nə oldu belə oldular? Kafirdən də betər kafir oldular. Nə üçün? Cavab sadədir. Allah vəlisinin yolunda addım atmadılar. Ələl-əs-salamın ürəyinə dağ çəkdilər. Ələl-əs-salam onların gözünə baxıb danışırdı, gözlərində etiraz hiss eləyirdi. Demirəm, döyüşmədilər. Onlar döyüşdülər. Həzrət Əlinin yanında döyüşə getdilər. Üç müharibə oldu və döyüşdülər də, deməli döyüşmək də az deyil, necə döyüşdülər? Həvəssiz getdilər. İndi görün Allahın işinə bax. Allahın vəlisinin yolunda həvəssiz getmək nəyinə nəticələnir? Allahın vəlisinin qatilinə çevrilirsən. O qədər həvəssiz baxırdılar, Həzrət Əli belə ifadə edir, deyə əşbahar rical vələr rical, ay kişiyə oxşayıb, kişi olmayanlar, sizə mən nə deyirəm, sizə təsir eləmir.
Durursuz da bir iş görmeye, ah ufla görürsüz, hevessiz görürsüz. Canfeşanlık görmürəm sizdə ki, bir-birinizlə yarışasız, ötür-ötürdü. O düşsün qabağa, mən qalın, sən ged elə. Bu cür adamlara deyir ki, kişiyə oxşayıb, kişi olmayanlar. Onlar döyüşdülər də, cihada da getdilər, müharibələrdə də iştirak elədilər. Amma süstlük halında elədilər deyə Allahın təqdiri belə oldu ki, bu insanlar gəldilər Yezdin yolunda, Yezdə nifrət eləyə-eləyə. Tarixin qaydası budur. Yezdin yolunda fədakarlıq elədilər. Malları ilə, canları ilə döyüşdülər, ona müti oldular. Allah onları saxladı ki, heyf dələ cəhənnəmə gedəsiz. Əlviz Hüseynin qanına batsın sonra. Nəyin nəticəsidir? Qurban verməməyin, fədakarlıq eləməməyin nəticəsidir. Din hesabına yaşayıb yiyib içmək dindarlıq deyil. Dinə nəsə vermək dindarlıqdır. Haqqa nəsə xərcləmək dindarlıqdır. Otur hesabla gecə gündüz dinən ki, mən nəsə eləməliyəm, mənə qismət olmalıdır. Yapış Allahın ətəyindən dinən, mən nə vaxt xidmət eləyəcəm? Ömrüm keçir, gedir. Mən bir xeyrim deyəcək, təmənnasız, Allah üçün, Allah rizası üçün. Onlar buna hazır oldular, adlarını tarixin ən qızıl səhifəsinə yazdılar. Bəndəli örnək oldular. Bütün övliyaların saygısını, hürmətini kazandılar. Qiyamət günü Kərbəla şəhidi kimdir? Bütün bəşəriyyətə aydın olacaq. İbrahimin arzuladığı məqama çatdılar. Həzrət İbrahimin. Həzrət İbrahim qəmləndi. Bıçaq kəsməyəndə dedi, get, qurbanım qəbuldu. Bir-iki addım attı, deyir, diyandı. Başını divara qoydu, ağladı. Ağladı, dedi, niyə getmirsən? Dedi ki, məndə ləyaqət görmədin, ki, mən nəsə verim sənə. Dedi, yeryüzündə ən çox istədiyin adam kimdir? Dedi ki, son peyğəmbər. Onu canımdan, hər şeydən çox istəyirəm. Peyğəmbərlər, bəzi adamlar buna qulaq asır deyə, o doğulmamış, onu necə istəyirdi? Bunlar peyğəmbərlərdir, bilirsiniz, peyğəmbərlər. Peyğəmbərlər nur aləmində bir-birini tanıyır. Allah deyir, onun da bir övladı var, o sənin də övladındır, sən. Hüseyin ibn Əlinin qurban getməsi, sənin balovun qurban getməsidir. Onun əzrini sənə yazdım. Deyir, ondan sonra ağladı və ağlayandan sonra razı oldu. Yəni, qurban sayıldı deyə İbrahim getdi. İbrahim dedi ki, deməli, məndə nəsə bir ləyaqət gördün ki, mən bu yolda qurban verim. Sözümü bitirirəm bu bayram günündə. Mən qəmli danışmaq istəmirəm. Amma dünyanın qaydası belədir. Elə şadlıqlar qəmə qarışdıqda daha gözəl olur. Bu belə bir qaydadır. Hansı qəmədə, söhbət hansı qəmdən gedir, o barədə ətraflı danışmışıq. Hər bir şadlıqda, bayramda bir vüsal eşqi var, vüsal yanğısı var deyə dünyada bizə həmişə qəm müşahidə edir istənilən vəziyyətdə. Və bu sevincə qarışmış qəm çox ən şiddətli sevincdir əslində. Valideynlər övladlarını tərbiyə edərkən desin ki, oxu, diplom al, işdə, savada yiyələn. Nə üçün bunlar? Ki, oğlum bir gün bunu qurban verə biləsən. Savadıvı qurban verəsən, mövqeyvi qurban verəsən. Canın sağlam olsun, canıvı qurban verə biləsən. Bu məntiqlə uşaq böyüdək. Bu məntiqlə övladlarımızı tərbiyə edək. Dəyərli yaşa, qiymətli ömür yaşa. Ki, qiymətli ömürləri alır Allah. Allah dəyərsiz ömrün müştərisi deyil. Qiymətli ömrü təqdim eləyəsən Allah ki, bax, həyatımda özün demirsən bunu təbii ki, Allah deyir. Mələklərə göstərir ki, bunun həyatında hər şey qaydasında. Nəinki problemsiz idi, problemi vardı, amma hər şeyin düzünü eləyirdi. Yaşamağın yolunu hamıdan gözəl bilirdi. Keyfiyyətli yaşayışı vardı. Vücudu bərəkət idi. Vücudu dolusu belə deyək, ürək dolusu yaşamağı bacarırdı, hər şeyin yolunu bilirdi, keyfiyyətli həyatı vardı və bu həyatını gətirdi, mənə təqdim elədi. O ölümün qiyməti var, o qurbanlığın qiyməti var. Və sonda bunu deyim ki, nəyimiz varsa bir gün olmayacaqsa, görün nə qədər sadədir, amma biz başa düşmək istəmirik. Nəyimiz varsa bir gün olmayacaqsa, onsuz da həyat alacaq əlimizdən qoy özümüz qurban verək, təqdim eləyək.
malı saxlayırsan nə vaxtacan? Mütləq əlindən alınacaq da, bu aydın məsələdir. Bir can ki, bir gün bir virusla, bir qızdırmayla, bir xərçənglə, bir yol qəzasıyla onsuz da gedəcək də torpağın altına. Bəyəm qalacaq sənə, bu qədər sadədir məsələ ki, nəyin var onsuz da zamanın qaydasıdır ki, verdiklərini alır. Həyatın bir mərhələsi var, verir, sonra növbəti mərhələdə alır. Qayda belədir. Bu onsuz da alınacaqsa, deyi, gətir özün, dinən ki, mən verirəm sənə bunu. Onu da gör, sənin başqa bütün mələklər təvaf edir ki, mənim bəndəm nəyinisə mənim yolunda bəxş elədi. Qurbanın əsas fəlsəfəsi budur. Qurban bizə bunu öyrədir. Allah yolunda fədakarlıq eləmək, arzulamaq, fədakarlıq fürsətini qənimət bilmək və hər biriniz, axırda bu cümlə ilə tamamlayıram, gecə yatmamışdan öncə hər günün hesabatında təkcə əməl saymaq lazım deyil. Hər gün axşama çatanda deyin, neynədim, yəni nəyi fəda elədim, fədakarlıq eləyə bildim mi bugün, nəyimdən keçə bildim, günlər keçirsə, sən heç nəyindən keçmirsənsə, onda Allahın qapısına gedək yalvaraq ki, nəsib eləsin, qismət eləsin ki, biz də qurbanlıq verə bilək, qurbanlıqlar verə bilək. Qurbanlıq verdikcə axırda bir gün gələr ki, ən həll edici qurbanlıq Allah istəyər, o zaman da o insana nəsib olar. Bu bayramı bütün müsəlmanlara mübarək olsun deyirəm. Allah qurban bayramını İslam aləminə mübarək eləsin. Bu bayram ağır bir şəraitdə keçir. Allaha and verirəm Həzrəti İbrahimin, Həzrəti İsmailin, Həzrəti Hacərin ehtiramına, Kəbə evinin ehtiramına, Ərafatda olan hacıların, zəvvarların dualarının ehtiramına, Allah'a and verirəm,